Verdi. Verdi işte ben. Allah vermek edilsin. Oldu. Dikkat hamıya, şahidimiz var. Bugün saat 3'te dəfn mərasimi təşkil olunmalı. Birinci Vətən Müharibəsində Sabirabad rayonundan 225 Sabirabadlı canından qanından keçərək şəhidlik zirvəsində olacaqlı. Onlardan 17 nəfəri bu günə qədər itkin düşmüşdür. 3 milli qəhrəmanımız var. 4 Azərbaycan bayrağı ordenli şəhidimiz var. Və artıq 2-ci Vətən müharibəsi geridə qalıb. 44 günlük müharibədə isə Sabirabad rayonunun hərbi komissarlığından 42 şəhidimiz oldu. Yəni döyüşlərdə şəhidlik zirvəsinə ucaldı və 2 nəfər əsgərimiz bugünə qədər heç bir məlumat yoxdur, itkin düşmüşdür. Bütün bunlara deməkdən məqsədim odur ki, bizim şəhidlərimizin dəfn mərasiminin təşkilatı məsələləri bizim komandaya həvalə olunmuşdur və bu 42 şəhidin bir nəfəri Bakıda dəfn olunub, 41 nəfəri isə Sabirabad dəfn olunub. Bu şəhidlərin dəfn mərasimində çox maraqlı məqamlarla rastlaşdıq. Və bizim çəkiliş qrupumuz və digər təşkilatçılarımız da bizlə bir yerdə 44 gündə çox ağrılı açıq günləri yaşadıq. Yəni bu 44 gün içərisində də 41 şəhidimizin dəfnində məşğul olduq və çox ağır da olsa bu mərasimlərin təşkil olunması bizim üçün çox qürurlu idi. Çünki vətənimizin azadlığı uğrunda Sabirabadlı gənclər öz sözünü demişdilər. Mən fürsətdən istifadə edib bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Onların valideynləri qarşısında baş əyirəm və yaralı bizim hal-hazırda 145 yaralı Sabirabadlı əsgərimiz var. Onlara da Allahdan şəfa diləyirəm. Mən bir neçə məqamlara toxunmaq istəyirəm. Bizim 42 şəhidimizin evliləri də var idi, subayları da var idi. Amma bizim apardığımız statistikada və nəticədə göstərir ki, bu bizim 42 şəhidimizin evlilərindən 24 uşaq bugün atasız qalmışdır. Və uşaqlar, az yaşlılar da var, böyük yaş qrupundan ayrı olanlar da var. Amma bu uşaqları görəndə insan hansı hissləri keçirir. Mən sosial Facebook şəbəkəmdə, sosial şəbəkədə paylaşımlar edəmişəm şəhid uşaqları haqqında, şəhid ailələri haqqında və bizim operatorumuz Əfsan Şahbazov onlar haqqında hazırladığı reportajları da paylaşımlar etmişəm. Həqiqətən də ürəkdarlayan reportajlardır. Neyniyək ki, bu belə oldu. Amma mən bir neçə məsələyə toxunmaq istəyirəm. Şəhid dəfnlərində ən ağırlı məqam o idi ki, o xəbəri o ailəyə vermək və o xəbərdən sonra o ailənin həyətinə girmək, bu məsələlərin hamısını təşkil etmək idi və cənazənin həyətə gətirilməsi, onun dəfn olunması çox ağır məqam idi. Mən şəhidimiz, 8-ci şəhidimiz Abbaslı Elgiz haqqında qısaca danışmaq istəyirəm. Elgiz şəhadətə qovuşmamışdan bir neçə gün öncə dostlarla telefon əlaqəsində vəsiyyət etmişdi ki, əgər mən şəhid olaramsa, mənim cənazəmi Azərbaycan Respublikasının dövlət himni ilə götürərsiniz. Və Elgizin cənazəsi həyətə gələnə qədər mən o komandamıza yaxınlaşdım o həyətə və mənə orada məlumat verildi ki, icazə verirsəniz onun vəsiyyətini yerinə yetirərdik imkanlardır və onun cənazəsini Azərbaycan Respublikası dövlət himni götürərdik və mən heç bir tərəddüd etmədən buna razılıq verdim və dərhal bu himnin təşkil olması üçün nə lazımsa tədbirlərin görülməsini yoldaşlara dedim və eləcə də oldu. Elgizi biz dəfn edərkən Azərbaycan Respublikasının dövlət himni ilə onu dəfn etdik və paylaşımlarında da Elgizin dostları ilə bir söz də bizim video yaddaşlarda var və həmin video Elgizin səsində sizə bu video vasitəsilə təqdim edirəm. Haqqınızı alabiliyorum. Əsas odur ki, inşallah qayıtsam görüşəcək, qayıtmasam Allah kərimdir. Yenə görüşəcək, o bir günə doğmuşuz, görüşəcək. Sonra mən cənnətdən hepsi sizə belə əl eləyəcəm daha ancaq.
Gücüm al çatır anca. Yaxşı. Özden bu kadar olmalı. Rahat gelir ağa. Hakkuzu hal oynasız. Hakkuzdur. Sen Rami kimisi yanında psikolog. Körpə uşaqlar, hansı ki bir yaşı olmayan, atözü görməyən uşaqlarınız atasız qaldı bugün. Və bunların içərisində mən Qarayev Süleyman haqqında danışmaq istəyirəm. Süleyman ali təhsilli idi, matematik fakültəsini bitirmişdi, çox bacarıqlı bir gənc idi. Onun hal-hazırda iki o evladı bizə əmanət qalıb. Biri çox körpədir, atözünü görməmişdi, o biri isə, səhv etmirəmsə, iki yaşındadır. Və bugün Süleyman da bizim Sabirabadın ilk şəhidlərindən olmuşdu. Fərid də evli idi, amma onun evladı olmamışdı. Qismət olsa onun bir evladı yeni dünyaya gələcək. Ona da Allahdan rəhmət eləyəm. Babək Əmnağıyevində iki qız evladı, biri iki yaşında, biri bir yaşında bizə əmanət qalıb. Yaşlı atası, anası var. O da könüllü olaraq cəhbəyə qoşulmuşdu, döyüşlərə getdi. 7 oktyabr 2020-ci ildə o şəhidliyə, şəhidli zirvəsinə yüksəlmişdi. Müsahib Bayram anasını itirmişdi şəhid olmamışdan qabaq. Və əmsi oğlunu, öz həm yaşlı əmsi oğlunu itirmişdi şəhid olmamışdan qabaq. Əmsi oğlu da öz anasını itirmişdi, şəhid olmamışdı, dünyasını dəyişməmişdi, qabaq. Elə oldu, Bayram özü də şəhid oldu, dünyasını dəyişdi. Yəni, iki bir nəslin iki ailəsində belə bir faciəli an yaşanmışdı və Bayram da şəhidlik zirvəsinə uzanmışdı. Şəhid Mayıl Şahlar Cəfərov ikinci dəfə könüllü olaraq qoşulmuşdu, ehtiyatlı olan zabit idi, onun qardaşı da polkovnik leytenant hərbi xidmətdə idi, cəhbi bölgəsində, oğlu da hərbi xidmətdə idi. Baxmayaraq ki, ailəri 300-ün hərbətdə olarkən Şahlar özü şəhidli zirvəsində Füzulil ayının istiqamətində şəhidli zirvəsində yüksəldi və onun 3 evladı, oğlan evladı var, böyük oğlu hərbi xidmətdən qayıdı, ikinci oğlu Bakı Dövlət Üniversitesi Tarix Fakültəsində oxuyur və üçüncü oğlu isə orta məktəbdir. Surda kəndindən Firavan Əskərov, belə bir şəhidimiz, 20 oktyabr 2020-ci ilə torpağa tapışırdı. Firavan çox iqil bir gənc, vətənpərvər bir gənc oğlan olub. O da döyüşlərdə çox fəal iştirak edib. Və onun haqqında danışanda onun ailəsində olduq. Biz həqiqətən də çox adam həyəcanlandı. Ümumiyyətlə, bu şəhidlərimizin hamısı haqqında çox danışmaq olar. Və inanıram ki, bunların haqqında çəkilən verilişlər, bunların haqqında verilən məlumatlar daha çox olacaq. Amma hər dəfə biz şəhid xəbərini alanda çox böyük bir həyəcan keçirdim. Həyəcan keçirdim ona görə ki, biz o ailə necə yaxınlaşacaq və orada nələr baş verəcək, artıq onu mən düşünürdüm, bilirdim. Və eyni zamanda mənə çiğ yollaşlar, bizim komanda üzvləri də bunu bilirdi. Çox, çox təsir edici məqamlardan biri də gəzdik əlində informatik əmən İlxan Rızayev. İlxan Rızayev nişanlıydı. O ikinci dəfə könüllü olaraq cəhbəyə gelmişdi, görüşmüşdü və çox təəssüflər olsun ki, şəhidlər zirvəsində yücaldı və onun nişanlısı qaldı. Mən bu döyüşlərdə Sabirabad idmançıları haqqında danışmaq istəyirəm. Hal-hazırda bizim döyüşlərdə Şuşanın müdafiəsində və digər ərazilərin müdafiəsində işğal hazırda olmasa bizim idmançılarımız var, hal-hazırda xidmətlərini davam etdirirlər, çoxdur bizim idmançılarımız. Amma çox təəssüf ki, bizim idmançılarımızın biri də torpaqlarımızın azadlığı uğrunda Bəhruz Əhmədov, bizim karateçimiz 4 noyabr 2020-ci ilə torpağa tapşırıldı. O da torpaqlarımızın azadlığı uğrunda gedən döyüşlərdə şəhadətə yüksəldi. Mən təəssüf üstü deyirəm, yəni belə bir gənclərimizi igidlərimizi itirmişik, ona deyirəm. Amma onlar bugün şəhidli zirvəsində yüksəlir. Şəhid Anas Bahadırov təhsil almışdı, xaricdir də bilirdi, xaricdə də təhsil almışdı. O öz bilik və bacarıqlarını artırmaq üçün daim təhsilə diqqət edəmişdi, çox savadlı bir gənc idi. Ökən olaraq döyüşlərə qoşulmuşdu və şəhidli zirvəsinə yüksəlmişdi və mən bir məqam deyim ki, Anar Bahadırovun
gətirilməsi, cənazəsinin Füzuli rayonuna gətirilməsini şəxsən özüm gedib iştirak eləmişəm. Və Füzuli rayonu hərbi qospitalında özüm olmuşam. Ondakı dəhşətli anları görəndə insan nələr düşdü, nələr yaşayır, onu yalnız olan görə bilər. Çünki orada bizim şəhidlərimiz var idi. Mən getdim, öz gözlərimlə gördüm və ananın sabrı vəzərinin gətirilməsində də, cənazəsinin gətirilməsində də özüm iştirak elədim. Və mən deyərdim ki, o da çox sarsıntı keçirdim, gördüklərimdən. Vətən müharibəsinin müdafiəsində bizim idarə müəssisə təşkilatlarda çalışan insanlarımız da xidmətə yollanmışdı. Hal-hazırda onlarla xidmətdə olanlar da var. Amma Dövlət Arada İnkişaf Mərkəzi Sarıqabad rayon şöbəsinin əməkdaşı, ehtiyatda olan baş leytenant Mətləb Cəfərov Füzuli istiqamətinə gedən döyüşlərdə ağır yaralandı və o xəstəxanaya yerləşdirildi. Bunu düşmənin, mənfi düşmənin atdığı zəhərli bomba nəticəsində Mətləb Cəfərov çox ağır travma keçirmişdi və həkimlərimizin müdaxiləsinə baxmayaraq o uzun müddət komada qaldı və onu komadan ayıra bilmədilər və Mətləb Cəfərov da şəhidlik zirvəsinə ucaldı. Mətləb Cəfərovun iki evladı bizə əmanət qalmışdır. O vətənpərvər bir insan kimi öz borcunu yerinə getirib şəhidlik zirvəsinə ucalmışdır. Zabitlərimiz çoxdur xidmətdə, amma növbəti şəhid mayor Anar Məmmədov haqqında danışmaq istəyirəm. Anar Məmmədov ümumiyyətlə təhsilini hərbi ilə bağlamışdır. Hərbi liseyi qutarmışdır, hərbi akademiyanı qutarmışdır və eləcə də hərbi akademiyanın müəllimi olmuşdur. Döyüş bölgəsində, tərtərdə zabit şərəfini yerinə getirib, orada işləyib, gəlib mayor rütbəsinə qədər yüksəlmişdir. Amma döyüşlər başlayandan sonra Füzuli Hadrut istiqaməsi döyüşlərdə qoşulmuş, öz dəstəsi ilə daş altında əməliyyatlarda iştirak eləmiş və Tuh meşəsində şəhidlik zirvəsinə yüksəlmişdir. Və onun da iki qız evladı bizə əmanət qalıb. Ananın dəfn mərasimi və də onun hərbi üçü yoldaşları da onun haqqında fikirlərini söyləmişdir. Ana da çox bacarıqlı və vətənpərvər bir gənc olmuşdur. Ümumiyyətlə, şəhidlərimiz haqqında danışarkən mən iki itki şəhidimiz haqqında danışmaq istəyirəm. Bir hərbi tibb işçisi, hərbiçi Şıxsalanlı kəndindən, Şıxsalanlı kənd ərazimən Osmanlı kəndindən Nurullayev Anasiyavuş oğlu və Polad Toğa kəndindən Əhmədli Əhməd Anadoğlu bu günə qədər itkin düşmüşdür. Hal-hazırda onlar haqqında heç bir məlumat yoxdur, amma dövlət səviyyəsində Müdafiə Nazirliyi onların axtarıb ortaya çıxarılması üçün müəyyən tədbirlər həyata keçirir. Bütün bunlara baxmayaraq, şəhidlərimizin dəfn mərasimləri yüksək səviyyədə həyata keçmişdir. Böyük bir izdihamlar insanlar qoşulmuşdur. Baxmayaraq ki, pandemiya əmtüriyyələ elədiyi vaxtda kütlələr daha çox olmasına razı olmasaq da, amma insanlar öz istəkləri ilə, öz ürəklərindən gələn istəkləri ilə dəfn mərasimlərinə qoşulmuşlar və iştirak eləmişlər. Bütün dəfn mərasimində Sabirabad rayonu cinayət başçısı və eyni zamanda hüquq mühafizə orqanlarının işçiləri, nümayəndələri, rəhbərləri, hamısı dəfn mərasimlərində iştirak eləmiş. Onların ailələrində görüşmüşdük, onların yas məclislərində iştirak eləmişdik və yenilik də şəhidlərimizin əziz xatirəsində yüksək seviyyədə əziz tutmuşuq. İndi müharibə qutarıb, qələbə çalmışıq, hər bir zəfər paradımız da olub, şəhidlərimiz dəfn olunub, amma bunların kiçik yaşlı uşaqları qalıb və onlar çalışırıq ki, uşaqlarla qaynı əlaqə saxlayıq, onların ailəsində əlaqə saxlayıq və bugün o əlaqələrimizi kəsmirik. Artıq 30-da yaxın davam edən bu münaqişəni biz heç vaxt həll olmayan bir münaqişə kimi xatırlamışıq və rüyalarımızda gördüyümüz Qarabağı artıq özümüzə qaytarıb bizim birlik ordumuz. Qalib başqanın qalanlarımızın qətiyyətli addımı, rəşadətli ordumuzun gücü ilə biz bu qələbəni yaşamışıq. Azərbaycan öz ərazi bütövlüyünü tam təmin edib, qoruyur və yaxın zamanlarda da Qarabağda və ətraf işçilardan azad olmuş ətraflarından quruculuğa bağlı işlər gedəcək və inşallah hamımız o yerləri böyük qürurla ziyarət edəcək.